I am reading. Mən oxumaqdayam. A newspaper. Bir qəzet. Now, indi. I am not reading. Mən oxumaqda deyiləm. A book. Bir kitab. I can read. Mən oxuya bilirəm. The words. Sözləri. In English. İngilis dilində. To. Həmçinin. But. Amma. I can't read. Mən oxuya bilmirəm. Difficult words. Çətin sözləri. What. Nə. Are you doing? Etməkdəsən. Now. İndi. Aren't you reading? Oxumaqda deyilsənmi? A book. Bir kitab. Can you read? Oxuya bilirsənmi? The words. Sözləri. In English. İngilis dilində. Can't you read? Oxuya bilmirsənmi? Easy words. Asan sözləri. I am reading a newspaper now. İndi qəzet oxumaqdayam. I am not reading a book. Kitab oxumaqda deyiləm. I can read the words in English too. Mən sözləri ingilis dilində də oxuya bilirəm. But I can't read difficult words. Amma çətin sözləri oxuya bilmirəm. What are you doing now? İndi nə etməkdəsən? Aren't you reading a book? Kitab oxumaqda deyilsən? Can you read the words in English? Sözləri ingilis dilində oxuya bilirsən? Can't you read easy words? Asan sözləri oxuya bilmirsən? I can read. Mən oxuya bilirəm. Yəni, mən oxumağı bacarıram. İngilislər cümlədə feilə edə bilmək, etməyi bacarmaq mənalarını əlavə etmək üçün can modal feilindən istifadə edirlər. Məsələn, I read, mən oxuyuram. I can read, mən oxuya bilirəm. Can modal feili ilə feilə inkar məna vermək üçün can modal feilindən sonra not inkar hissəciyini əlavə edirlər. Bu cümlədə cannot modal feilinin inkar forması qısaldılaraq can't kimi işlədilib. Məsələn, I can't read, mən oxuya bilmirəm və ya I cannot read, mən oxuya bilmirəm. Can modal feili ilə feilə sual və ya inkar sual mənası vermək üçün sual cümləsində can modal feili, inkar sual cümləsində isə can modal feilinin can't inkar forması subyektdən əvvəl işlədilir. Məsələn, can you read? Sən oxuya bilirsən. Can't you read? Sən oxuya bilmirsən. Ev tapşırığı. Öyrədilmiş danışıq parçasını bütün şəxs əvəzlikləri üçün indiki və keçmiş zamanlarda düzgün ingilis tələffüsü ilə əzbərdən və ucadan danışın. Nümunə. I was reading a newspaper. Mən qəzet oxumaqda idim. We were reading a newspaper. Biz qəzet oxumaqda idik. Hal-hazırda ingilis dili qlobal və beynəlxalq bir dildir. Bununla bərabər, internetdə ağlınıza gələn istənilən sualın cavabı ingilis dilində mövcuddur. İngilis dilini yaxşı bilən şəxslər istənilən istiqamətdə uğur qazana bilərlər.